Ermənistanın geniş miqyaslı təxribatı nəticəsində şəhidlərimiz var. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Belə ki, sentyabrın 12-si gecə və 13-ü səhər saatlarında Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan istiqamətində geniş miqyaslı təxribat törədilib. Geniş miqyaslı təxribatın qarşısı alınarkən Azərbaycan ordusundan 42, dövlət sərhəd xidmətindən isə 8 hərbi qulluqçu olmaqla ümumilikdə silahlı qüvvələrin 50 hərbi qulluqçusu şəhid olub. Şəhid olan hərbi qulluqçularımızın ailələrinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, yaralılarımıza Allahdan şəfa diləyirik. Şəhidlərimizin qanı yerdə qalmadı. Bildiririk ki, şəhid olmuş hərbi qulluqçularımızın adlı siyahısı ictimaiyyətə əlavə təqdim olunacaq deyə Müdafiə Nazirliyindən bildirilib.